Uşaqlıqdan hamımızın yeni ildə arzusu nə olub? Kaş Şaxta baba və qar qız gəlib qapımızı döyüdü, onları hədiyə görərdi. Gətirərdi. Hədiyə gətirərdi. Şaxta baba və qar qız gəlsin. Şaxta baba! Şaxta baba! Şaxta baba! Şaxta arzularınızı eşidək. Şaxta baba. Ay, hoş geldin. Çok sağ olun. Çok sağ olun benim nevelerim. İstekli neticelerim. Bir alkışlar gelsin Şaxta baba için. Ben de bütün ARB kanalını, bütün ARB ailesini ve xüsusilə de İlgizle izle verilişinin bütün yaradıcı heyetini Könül xanım başta olmaqdan, adların çoxsun bilmirəm, Pervanə xanım və təbii ki sevimlimiz İlgiz müəllim. Təbrik edirəm sizi və əlbəttə hamımızın sevimlisi, xalqımızın sevimlisi, xalqımızın xalq artisti Röyə xanım öyrəşdən təbrik edirəm. Baba qurban, baba qurban. Mənə gətirmisən şaxta. Əjdahaları gətirmişəm qızım, əjdahaları. Bu il əjdaha elədi. Qoy bu əjdahalar, bax qızılı əjdahalar, çoxlu-çoxlu qızıllar bəxşənəsin bizə. Bu yaşıl əjdaha isə sağlamlıq, bol ruzu bərəkət versin hamımıza. Yeni illik mübarək. Uşaqlıqdan bizə inandırmışdılar ki, Şaxta babaya istədiyi arzunu ona bildirsən, Allah o arzunu yetirəcək. Niyə görəsən, mən həmişə elə bu yaşıma da inanıram. İnanırsan, inanırsın. Və bir arzu dilək istəyirəm. Nə arzu tutam ürəyimizdə? Mən əmin amanlıq sülh istəyirəm. Dedikodu həyatımda istəmirəm və ruzu bərəkət istəyirəm. Ürəkdən deyirəm, ay Allah, bu il ən yadda qalan illərimizdən biri olsun. Ən düşərli illərimizdən biri olsun. Pulunuz çox olsun, konserlərimiz bol olsun. Məni çağırasın.